Deməli bir toxumlu quru və ya dişləri olması nasib olmayaraq bir tozüdənsin spermləri mayalanmanın getməsini təmin edən qədər orada sperm var. İki sperm lazımdır da kifayət edir. Amma tutaq ki məsələn kələm. Kələm bitkisi buyruz meyvədir. Çox toxumludur. Və onun üşüyən kisəsini mən elə çəkən mənəm. Onda onda yumurtacığın sayı yumurtalığın sayına nədir? Çoxdur. Bəlimə çəkdim ha. Dedim et çox toxumlu, bir toxumlu. Yani burada bir tane üşüyen kisəsi yoktur. Burada çok üşüyen kisəsi. 2 3 4 vesaire. Bak başlangıçta bir tane geçmemiş toz denesi bölünende 4 tane mikrospor emine gelir. 4 demle gelir. 4 mikrospor emine gelir. 4 4 mikroskopun əmrə gətirdi tozcuq dənəsinin spermləri 4 şeyin kisəsində uyğun gələr. 4 şeyin kisəsində mayalanmanı həyata keçirmək üçün lazım olan spermlərin sayına uyğun gələr. Fikir ver. 1 tozcuq dənəsi yetişəndə fikir ver. Nə olur? 1 dənə meyoz 1 meyoz 1 meyoz sonra 2 cürə mitoz bölməyə məruz qalır. Bak ki, bir hücrə mitoz bölməyə məruz qalır, mikrospor. Mikrospor ardıcıl 2 mitoz bölməyə məruz qalır. O mitoz bölmə olanda, bəyanam şey etdim mən. O mitoz bölmə olanda, əvvəlcə, bak, bir bölünmə mitoz, 2 hücrə, genetiv nüvə və vegetativ nüvə, bak, bir hücrə bölündü. İkinci bölümə gedəndə artıq bu genetik nüvə bölünür. Deməli bir toz dənəsinə gedəndə 2 hüceyrə bölünməyə məruz qalır. 2 hüceyrə mitoz, 1 hüceyrə meyoz bölünməyə məruz qalır. Başlanğıcda bir dənə toz bölünəndə maksimal sayda toz dənəsinə gəlibsə, deməli 4 dənə meyoz, 4 hüceyrə meyoz bölünməyə məruz qalır. Fikir ver. 8 hücrə mitoz bölünməyə məruz qalır. Bunun biri ora kifayət eləməz. Ne bura? İndi məndən soruşurlar. Bak bu. Bunu məndən soruşurlar. Deyirlər ki, belə bir şəkil verirlər. Mənə deyirlər ki, burada maksimal sayda mayalanmanın getməsi üçün neçə dənə tozcuq dənəsi lazımdır? Deyirəm 4. Deyər o tozcu dənəsi yetişməsi üçün neçə hücrə meyoz bölünməyə məruz qalmalıdır? Gəl burası sana gedər. Bir dənə tozcu dənəsi bölünəndə ki, 4 dənə mikrospor ömrə gəlir. Onların hər biri bölünür mitoz bölünmə. Neçə və 4 dənə tozcu dənəsi ömrə gələn zaman neçə hücrə mitoz bölünməyə məruz qalır? 1, 2, 4, x, 8. Bir dənə haploid xromosom dəstəyi hüceyrə, bir dənə genetik nüvə. 1, 2, 4, x, 8. Anlaşıldı? Bir dənə ata tozcuq dənəsi bölünəndə 2, 4 dənə mikrospor bölünə gəlir. Neçə meyoz bölünmədən? 1. Sonradan hər bir mikrospor tozcuq dənəsi əmələ gətirsə, neçə hücrəsi mitoz bölünməyə məruz qalır? 2. Bir bu, bir də genetik nüvəsi. 4-ü də mikrosopun bölünməyə məruz qalsa, maksimal. Əslində qalsa, məntiqdən bölünməlidir. Olacaq deməli, işlə, 8 hücrə mitoz bölünməyə məruz qalacaq. Onu mən yumurta hücrəsini deyə bilmərəm. Nədən? Yumurta hücrəsində, bəlam çəkmişdim. Yumurta hücrəsində. Əvvəl mitoz oldu, əmrə gəldi. Külli miqdarda yumurta hücrələri yetişməmiş.
Bir meyoz, meyozun birinci bölünmesi, iki hücre, bir kiçik. Meyozun ikinci bölünmesi, avak kimi. Bir ili üç tane kiçik. Ama buna yönelik simcik demirler. Ona deyirler, ona deyirler mikrospor. Bu üç mikrospor itir. Ne kalır? Bir tane mikrospor emine gelir. Bir tane mikrospor emine gelir. Kalır. Bu mikrospor neçe bölünmeye məlum kalır? Üç arzı mitoz. Üç arzı mitoz bölümü başlı veren zaman neçe göre bölünür? Yedi. Ona gelirim değil mi? Bak bir, birinden ikisi. İkisinden dördü. Dördünden sekizi. Değil mi? Ha? Sekiz. Sonra ne olur? Sonra ne olur? Sonra her üçten biri düşür. Olur böyle bir şey. Değil mi? Ha? Oraya ben ne dedim? Bir tane şey kısası yetişen zaman bir miyoz 700 yere mitoz bölünmeye maruz kalır. Bir düşeyim ses yetişen zaman bak bir düşeyim ses yetişen zaman bir meyoz 700 yere mitoz bölünmeye maruz kalır. Bir tozdan yetişen de bir meyoz 200 yere mitoz bölünmeye maruz kalır. Şimdi benden eğer soruşurlarsa ki bak mesela bunu benden soruşsalar deseler ki bu şeyin kişilerin emre gelmez zaman üç tane meyoz olur diyeceğim dört tane. Ne söz öyle? Ha? Ne söz öyle? Mitoz bölünmeye maruz kalır. 28. Ne? Çattı. Çattı mı ne diyor? Ne lan? Ona göre en bölünsün 7. Bak çevir. En bölünsün 7. 28 bölünsün 7. Beraber de 4. Rüşeğin sesi. En bölünsün 7 vurulsun 2. Göre söylüyor. 28 bölünsün 7, 4, 4 bölünsün 2, enişe nedir? 8. 8 ne? Benim. Neyse toz üstlenmesi? 4. Ne yüzü rahattı? 4 bölünsün 7, ele kalsa maylanan merkez hücre. 4 bölünsün 7, maylanan yumurta hücre. 4 bölünsün 7, emre gelen zigot. 4 bölünsün 7, emre gelen endosperin. Hı? Rahattı bu lan hamsı. Sadece ha, bu müellim tayfası, müellim milleti, ne diyeyim, ne milleti. Muasir dövrün tereflerine cevap vermeli, riyaziyat, fizika, kimya, bunların hepsini bilmelidir. Yoksa kitapta yok mu, yoktu deyip gelip böyle, yok. Bu devletin resmi kitabıdır. Burada varsa sen bunu rahat şekilde afiyette başı salmağı bilmezsin. Bilmiyorsan bak önemli. Bak. Bak şimdi ben burası olabilirim. Burada maksimal sayıda maylamanın yetmesi için isi tozlu tenisi lazımdır. 4. Neçe sperm lazımdır? 8. Neçe yumurta sisi maylanır? 4. Neçe merkez hücre maylanır? 4. Neçe hücre emine gelir? 8. Zigot ve endosperm. Gördün? Neçe toz sporu emine gelir? 4. Niye 4? Çünkü her toz sporunda 2 tane sperm emine gidiyor. Gördün? Ata ve ananın hususiyetlerini taşıyan neçe hücre emine gelir? 8. Zigot ve endosperm. Ata ve ananın hususiyetleri birin bire emre gelen hücrelerde dört hücre de ata bana ananın hususiyetleri birin bire ise bu hücrelerin adı zigottu. O an emre gelmesinde iki gamet, dört vursun iki, sekiz gamet iştirak edeyim. Atanın hususiyetleri, ananın hususiyetlerine bir bölüsün iki nispetinde olan hücre endosperimdi. O an emre gelmesinde üç hücre iştirak edip iki. Bir sperm, bir tane de merkez hücre. Ama zigotta ikisi de haploid. Burada biri diploid, biri haploid. Biri haploid. İkisi de haploid, o zigotta olur. Sperm haploid, imzacısı haploid.
Burada biri diploid, bir haploid. Merkez öyle diploiddi, endosperm emre gelende. Sperm haploiddi. Ben bunu mesela verip, mesaj şeklinde salıp, kifayet ki de meseleleri vermiyorlar ve baktı böyle testler var. Demek ben burada aydınlaştı bence. 4 tozcuk tanesi, 8 sperm, 4 tane yumurta üzeresi, 4 tane merkez üzeri mayaları. Mayalanmadan 16 hücre iştirak ediyor. Üşeyim kişiler emrine gelen zaman 4 miyoz 28 hücre mitoz bölünmeye maruz kalmıştır. Bölünmelerin sayı 27. Plus 1, 28. Alnım hücrelerin sayı. Tozcuk tanesi emrine gelmez için. Burada maksimal sayıda tozcuk tanesi emrine gelmez için başlangıçta bir geçmemiş tozcuk tanesi bölünmesi kifayetti. Çünkü bir toz tanesi bölünenler yetişmemiş. 4 tane mikrospor emre gelir. Bu 4 mikrospordan da 4 tane yetişmiş toz tanesi emre gelse buna kifayet edecek. Çünkü bir toz tanesinde ise sperm var 2. Buraya ise 8 tane sperm lazımdır. Anlaşıldı. Bu kitapta hem yazılıp hem de yazılmıyor. Şimdi kulağı aslında neyse başı şuradan bilirler. Ben dedim. Yani bankın testlerinin her biri cümle anlamına salınır ve testin her biri cümle anlamına salınıp kitap yazılsa kitap onda bilmem ne boyutta olacak. Ona göre diyelim ki abdestin işlemeli üzerinde işlemeli değil. Daha dememeli ki bu kitapta yoktu. Bu da böyle. Bazı testimizdi bizim, nişen testimizdi. Mayalanmada tozcuğun ikisi benim iştirak eden bitkiler. Biz ne aktardık? Ört tohumunu aktardık. A variantı çovdar palırdı. İkisi de ört tohumudu. Düzgün cevap budu. B variantında şan vurmondan çıkartacak. Palat düzdü. C variantında şuna vurmondan çıkartacak. Kovak düzdü. D variantında ardız vurup çıkartacak. Azıgayın düzdü. G variantında gargıdalı düzdü. Şuna vurmondan çıkartacak. Aynen. Test 53. Mazir örtohumlarda spatonlar arasında okşar cihetler hansılardı? Örtohumlar ve spatonlar. İkisi de tohumlu bitkili. Mesela diyebilirim. İkisinde de endosperm var. İkisinde de endosperm var. İkisinde de germinatif organ var. Görsün ben sayıları ama sayı işletmiyorum. İkisinde de tozcuk borsamına gelir. İkisinde her iki cinsiyet süresi hareketsizdi. Yani bunları heyalar saymak olar. Şimdi bakalım titrilere göre bize ne diyor. Ekeci ve dişicinin olması. Ekeci ve dişici spatonlarda ümumiyetle yoktu. Ne ekeci var onlarda ne de ki dişici var. Bu okşar değil ne yani. Bunu biz götürmeyeceğiz. Meyve ve çikolata mayalama alınması. Meyve ve çikolata mayalama yalnız örtumlar için spesifiktir. Bu da yetti bana. Tozcuk ve yumurtacıkın olması. Bak tozcuk ve yumurtacık. Oraya yumurtalık yazsa yok. Külev ve şeratla tozlanma. Niye yok? Yazsa külevle tozlanma bu ortaktır. Külevle tozlanma ikisinde de olabilir. Ama örtumların bütün növlerinde yok. Ama herhalde böyle bütün növleri yazmasa külerle tozlanma örtohumlarda var. Tağların hepsi külerle tozlanır. Oy, estağfurullah. Yani ki göçemsiz leçekleri olanlar, onlar çoğu külerle tozlanır. Böyle. Numaneler arasında ağaç, kol ve ot bitkilerinin olması. Burada ne satışmıyor? Spatonlarda ot bitkisi yoktu. Örtohumlarda var. Bu yüzden bazı spatonlarda saçaklı kök sistemi olan organizme rast gelinmiyor. Bir, ot bitkileri çok nadir olardı bir kök sistemi olan. Çok nadir. Spatonlarda ağaç ve kök bitkileri olduğuna göre onlarda bir kök sistemi olur. Saçaklı kök sistemi yoktu. İki, spatonları vegetatif yoldan çoğaltmak mümkün. Mümkün değil. Ama böyle tohumlar tabii yoldan da sıralı kök sistemi yaratabilirler. Geri tabii yoldan da.
Yani insan müdahale edip onu bir kez falan çoğulanda daha sosyal kök sistemi yaratabilir. Ama eğer sosyal kök sistemi gör ne derim ben. Sosyal kök sistemi insan müdahalesinin emrine gelirse bu bitki birinci bitki değil. Birinci bitkide vegetatif çoğalmanı tetbik etmirler. Onu şiştirilemirler. Ne de o birinci bitki? Bütün vegetatif dövrünü kökün, gövdesinin, yarpağın, çiçek, meyve, tohumun birilemine getirir. Ve insana garibe geldi. Abdet diyor ki buğda, buğdanı şiştirdiler. Buğdanı ne şiştirdiler? Birinci bitkidir. Neye lazımdı ki o? Ama ikinci bitkilerde bazı önemli şeyler var. İkinci bitkilerde birinci çiçek, meyve, tohum emene gelmez. İkinci deyilsin. Birinci ne emine gelir? Kök, gövde, yarpak. Bak, kök, gövde, yarpak. Sonra ne olur? Kış gelende veya payızın da olabilir. Gövde, yarpak iter. Diğer benim kök de iter. Yok. Da ne kaldı ki? Da öldü kurtardı ki dayı bu. Üç sesi vardı, üçü de gitti. Da kalmadı ki bu. Gövde yarpak gelecek. Kökü kalacak. Ondan sonra gövde ve yarpağını emele getirecek. Kimir? Demek ki ikili biçilerde gövde yarpak iki defa emele gelir. Çiçek, meyve, tohum ve gövde yarpak iki defa. Çiçek, meyve, tohum, kök bir defa emele gelir. Ağlam keşke. Gövde, yarpak bir defa, iki defa, kök, tohum, çiçek, meyve bir defa emele gelir. İkili bitkilerde. Birli bitkide esas kökü olmayan kök sistemi yaratmam mümkün değil. Diyelim benim yani mil kök sistemi yaratmam mümkün değil. Yok. Yok. Ben tabi yoluna emele gelen sağlık kök sisteminde esas kök olmuyor. Olur. Ama o diğer kök dönemlerinden farklanmıyor. Mesela bana deseler ki günah hangi için sen esas kök olmayan kök dönemi yaratabilirsen düzgün bir şey yok. Düzgün niye? Düzgün bu birli bitki takı. O birli takı, ikili bitki değil takı. Çoğulli bitki de değil. Çoğulli değil. Günahın birli bitki. Birinci de yığılır onu. Anlaşılır mı ne diyeyim? Yani böyle şeylere fikir vermek lazımdı. Ört tohumlu eğer sasalı kök istedi, iki kök nömden ibaret ise, demeli orada insan müdahalesi var. Yani onu vekizatif yolunu çoğaltırlar. Ya köyle, ya gövde ne de yarpakla. Bir olan da ört tohumlu kök sistemini teşkil eden kök nömden, yine kışını teşkil eden sasalı kök sistemini kök nömleri nece olur? Eyni olur. Nece olur eyni? Elave yani kök. Esas kök olmuyor. Eğer ortamda esas kökü rast gelinmirse demeli o tabi yoluna yok. İnsan müdahalesinden çoğalılır. Vegetatif yoluna. Ve bel olan da onun kök dönemleri gıcılarda olduğu için olur. Eğer ortamda sısalı kök sisteminde kök dönemleri üçüne rast gelinirse demeli onu o tabi yoluna çoğalır. Ve bunlara bir şey mi lazım lan sana? Tak. 53 test 53 demeli. Bir yetti. Ve variantımız olur. Tozcuk ve yumurtacığın olması. Test 56. Verilmiş bir tane ilaçtan en kişi tersifat faydını gösterdim. Bitkilerde işlenilen istimali taksiyonlar hansılardı? Bitkilerde işlenilen istimali taksiyonlar növ, cins, fəslə, sıra, sinif, şöbə, aləm. 7 dənədir. Bunun üçünü erməliyinə gətirib. Qoşarlar birisindən növ, cins, insanı və insanın bənzər mimları bir deməli sinifdə yerləşdirib, məmələ sinifdə yerləşdirib, sinif, dəstə və insanın da sinifini bilirdi, sinif. 4 istimali taksiyon gətirib. Dinleyelim ben. Növ, cins, deste, sinif. Deste, bitkilerde işlenmiyor.
Deməli, neyə elmə gətir istifadə təhsullardan işləməyən biridir? Dəstə, üç işləri, növ, cins və sinif. Deməli, ən yuxarısı bitkidə aləmdir, ən aşağısı növdür. Növdən aşağı istifadə təhsullardan yoxdur. Hə, populyasiyanın ən kiçik vaidi o başqa məsələdir. Təkamülün ən kiçik vaidi, daha üstündə. Təkamülün ən kiçik vaidi populyasiyadır, o başqa məsələdir. Populyasiya istifadə təhsullu deyil. O, bir fərdin yaşadığı arealı əhatə edir və onu da Allah qoysa, sonra biz kisənə deyəcəm ben. İndi, bax, burada verir. Mən sola baxıram. Bunun meyvəsi nədir? Bunun dəyə meyvədir. Görürsən, yoxsa yox. Bunun meyvəsi dəyə meyvədir. Bunun meyvəsi nədir? Bunun meyvəsi girə meyvədir. Görürsən, yoxsa yox. Yeri gəlmişkən, mənə sual verirsələr ki, girə meyvəyə görə, meyvəsi girə meyvəyə görə, sən örtonların siniflərini mənəşdirə bilərsən, deyəcəm yox. Deyirlər, niyə? Deyirəm, bir dəfəllərdə də girə meyvə var, iki dəfəllərdə də girə meyvə var. Kibir? Desələr, kutucuq meyvəyə görə, sinifi mənəşdirə bilərsən, ki, bir dəfəli ya iki dəfəli, deyəcəm yox. Deyirlər, niyə? Deyirəm, zambaqda da var kutucuq meyvə, bazım sinirlərdə də var. Deyirəm. Desələr ki, ola bilərmi ki, bir fəslə müxtəlif meyvə tipinə ediyorsun. İki bitkidir, meyvə tipi fərqlidir, amma bir fəslə mümkündür. Məsələn, badımdan çiçəklər. Kartofun meyvəsi, gilə meyvə yeriyəmiş, onu biz yemirik. Onu biz gördüyümüzün yeyirik. Tütünün meyvəsi, təmbəkinin meyvəsi, qutucuq meyvə. Meyvə tipi fərqli, amma fəslə eyni. Çiçək qrupları fərqli olan bitkiləri bir fəslədə yerləşdirmək olar mı? Olar. Darı süpürgə çiçək qrupu, buğda mürəkkəb sümbül çiçək qrupu. Olar. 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 Mütləq deyil ki, çiçək qrupu eyni olsun. Amma mən deyim ki, çiçək qrupları eyni olan fəslələr yoxdur, yox, var. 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 Amma eləsi var, çiçək qrupları rəngarəkdir. Deməsə, vatanları mən dedim. Kibir. Paxıllarda məsələn başçıq da var, qalxan da var. Fərqli-fərqli. Yarpağın sadə mürəkkəb olmasına görə fəslə, onun hansı fəslə aid olur, mənəşdirmək olur, yox. Onu hətta qıcını mən leksiyasını deyəndə, o da müalicəsini deyəndə. Qıcında lələkvari yarpaqlar ilk dəfə onunla belə gəlib. Örtü onlarda yox. Deməli, bunların birinin meyvəsi dəyə meyvədir. Şəkildən görünür. Birinin meyvəsi girə meyvədir. Dəyə meyvə Dən meyvəyə görə bitkinin sinifini mənəşdirmək olar mı? Olar. Çünki o yalnız bir dəfələrdə rast gəlinir. Bütün siniflərində, bütün daha doğrusu şöbələrində, bütün siniflərində, fəslərində yox. Taxıllarda rast gəlinir. Dən meyvə ancaq bir dənə fəslənin xüsusiyyətidir. Olar. Toğumuza meyvəyə görə olar. Olar. Oje kiləfəllərə getdi. Oje getdi kiləfəllər sinifinə. Tomuzun meyvə bir dən mürəkkəb çiçəklərdədir. Səbət çiçək qrupuna görə olar? Olar. Fındıqsa meyvəyə görə olar? Olmaz. Xat çiçəklərdə var, quzuzotu və paxıllarda da var. Olmaz. Diqqətlə baxmaq lazımdır. Və fikirləşmək lazımdır. Kök sisteminə görə olar? Əhsər hallarda olar. Amma bəzən, məsələn, bağa yarpağı, deyəmə, Yarpağın damarlaması ölər, olar, əksər hallarda olar. Bütün hallarda olar, yazmır. Əksər hallarda olar. Mənə soruşlar ki, onun nə pozu deyicim, qarqı gözü. Tor var damarlaması. Bağa yarpağı kirəpəldi, amma yarpağın damarlaması göz var idi. Ana damarı yoxdur. Aynıdır. Deməli, bunları bir sinifdə yerləşdirmək mümkün deyilsə, niyə deyil? Məsələn, dən meyvə ancaq bir dəfəllərdədir. Gilə meyvə, gilə meyvə, bura taxılın yerinə şey qoysaydılar, mayın çiçəyi. Bax, bura taxılın yerinə əgər mayın çiçəyi qoysaydılar, biz onları götürüb arada birləşdirəcəkdik. Sinifdən yuxarı istimali taxışında. Çatır mənə deyirəm. Bu variantda isə, burada isə, Biz gedib hala çıxmalıyıq.
Öhde olma şöbəsinə. Çatır. Çatır. Niyə? Çünki bu bir nəfərlər sinifinə aiddir. Bu iki nəfərlər sinifinə aiddir. Mənim sağımdakı, solumdakı bir nəfərlərə aiddir. Sağımdakı iki nəfərlər sinifinə aiddir. Və sinifdən böyük istimali taksiyon nədir? Şöbə. Şöbə. Çatdı mənə deyirəm. Aydındır. Yəni meyvə meyvəsinə görə deyirsə, var 71 dəfə birləşdirilmiş, ən kiçik sistematik var, ən kiçik sistematik. Sən bunların növdə birləşdirilməlisən, cinsində birləşdirilməlisən, fəsillərə də fərqlidir, siniflərə də fərqlidir, axırda gəlif hala dinlərsən, şöbəyə dinlərsən. Mən bura götürüb iki dənə tutaq ki, bir buğda bir dənə vələmir seçsən, onları ən yuxarıda birləşdirmiyorlar. Harada? Fəsillədə. Aşağısı birləşdirilmək olmaz növdə cinsdə. Fəslədə olar. Bak, ki, bir dənə sual verir. Çiçəyə əmrə qədər strukturların sayı eyni olmasa, onları eyni fəslədə yerləşdirmək olar mı? Olar bəzən. Harada? Güç çiçəklərdə. Fikir ver. Güç çiçəklərdə. Niyə elə oldu? Güç çiçəklərdə fikir versən. Güç çiçəklərdə. Misal üçün, mən çiçəkdə meyvəni göstərəm. Deyən bərə bana dişicik sonsuzdur. Dişicik sonsuzdur. Yox. Çərdə meyvədə dişicik bir dənədir. Albalı, misal, toş mən götürürəm. Gilas, albalı, ikisindən biri. Bir də götürürəm itburnu. İtburnu da K5, L5, Y sonsuz, D sonsuzdur. Kim ver? Sonsuzluğunu da sana mən demişəm. Ləfələrin sayından 2-4 dəfə çox olur ikinci insan. Fikir ver. Anlaşılır mənə deyir. Yəni hələm çiçək strukturlarının elementlərinin, çiçək əmrəqədən strukturlu elementlərinin sayının bəzi hallarda fərqli olması o demək deyil ki, bu ikilər ayrı-ayrı fəslələrə aiddir. Yox. Bəzən fərqli ola bilər, amma eyni fəslələrə aid ola bilər. Mümkün variantdır. Ola bilər. Deyir, qarqıdalından işləm. Sən bir dəfə 9 rəqəm alasan, bir dəfə 7 rəqəm. Süpürgə çiçək qurbu. Kiçiyə buzu, kiçiyə bələcə, 2-3 kişinin ol. 7. Sən buğda ilə işlə, buğda iki cinsiyyətlidir. Ora fikir ver. Orada 4, 7, 8 yazı çıxırdı. 2 plus 2, Y3, D1. Fikir ver. Ona görə o çiçək strukturundan bəzi hallarda olar misal üçün. Olar. Məsələn, fəsli şeylərdə K4, L4, Y6, biz devirdən kənar yoxdur. Öz yeri yəmişən, onlarda bir dənə bitişik strukturu yoxdur. Hansı bitişik, hansı qeyri bitişikdir, bunları da aptiyyat mütləq bilməlidir. Mütləq bilməlidir. Çiçəyə mənə getən strukturun elementlərini sahib deyəndə, bu bir şeydir. Çiçək formunu, çiçək strukturunu əmrə getən strukturlar deyəndə başqa şeydir. Məsələn, iki nəfərlər üçün çiçək sürü deyəndə, çiçək formu deyəndə, kasa, ləçək, əkəcək, dişicik. Çiçəyə mənə qədər sürtün elmətlər deyəndə, onu mən fikir verirəm çiçək qurbuna. Məsələn, salxım çiçək qurbu, kələm, saflaqlıdır. Çiçək saflağı, çiçək yatağı. İki də oradan gələcək. Mürəkkəb çiçəklərdə səbət çiçək qurbudur. Deməli, çiçək formunu əmrə gətirən strukturlarla onda, elə çiçəyəmə gedən strukturların sayları eynidir. Niyə? Səbət çiçək qrupunun nə saflağı var, nə də çiçək yatağı var. Bəzən uyğun da gəlir. Üstə düşür. Bəzən yox. Mən bunları biz harada birləşdirdik? Şöbədən. Şöbə. Tak. Əlli yeddi. İki qrupları. Qrup